12-də səhər proqramına baxırsınız. Beləliklə bu dəqiqələrdə bizim sazlı sözlü qonağımız var. Beləliklə qonağımız nəğməkar şair Yusif Nəğməkardır. Sabahınız xeyir olsun Yusif müəllim. Buyurun, əvvəlcə sizdən bir mahnı eşidək, sonra söhbətimizi davam etdirərik. Sözün sehrinə düşən Yusif Nəğməkar bizə öz ilk mahnısını təqdim etdi. Yusif müəllim, buyurun, gəlin söhbətimizi davam etdirək. Yusif müəllimlə görək, doğrudan mı bu şeir, sənət, skripka, saz onu neçə illərdir ki, ofsunlayıb beləcə. Və Yusif müəllimin, sabahınız xeyir olsun Yusif müəllim, bir daha salamlayırıq. Eyb yoxdur. Yusif müəllimin bugünlərdə Sənətin Sehrində adlı audio kaseti və diski tamaşaçılara təqdim olunub, yəqin ki, alıb qulaq asacaqlar. Bu disk kaset bir qədər fərqlidir. Yəni, orada görkəmli adamlarımızın bu şair haqqında fikirləri də öz əksini tapıb. Həm saz mahnıları, həm də skripkada ifa etdiyi mahnılar da öz əksini tapıb. Yusif müəllim,
Disk kaset sənətin sehrində adlanır. Doğru ama bu sənət neçə illərdir ki sizi beləcə sehirləyib? Bəli, neçə illərdir ki həm məni sehirləyib, həm qanatlandırıb, həm də qəlbimin dərinliklərində olan o gözəllikləri, o duyğuları, o saf duyğuları qələmə almağıma təkan verib. Ona görə də həm bizim ulu kökümüz olan, beşik laylamız olan sazımızdan, həm də bizim bildiyiniz kimi sinə kamanı adlandırdığım, yəni bunu skripkacılar, böyük skripka çalanlar inciməsinlər, mən onu sinə kamanı adlandırmışam. Və bu iki sənətin, bu iki musiqi alətinin vəhdətindən həmişə bizim qəlbimizdə olan gözəl duyğular pərvəriş tapır. Yusuf Əlim, amma razılaşarsınız ki, bugün öz fikirlərini nəzmlə ifadə eləyənlər çoxdur və bunların arasından sevilib seçilmək lazımdır. Yusuf Əlim öz qələminin qüdrəti ilə nələri ifadə edir ki, tamaşaçılar tərəfindən, oxucular tərəfindən sevilsin? Ümumiyyətlə, insanın qəlbində olan niyarancılıqlar, narahatlıqlar, onun itirdikləri, nəyəsə sevindikləri duyğular, hisslər müxtəlif vasitələrlə təzahür edə bilər. İstər qələmlə, istər rəssam fırçası ilə, istər heykəltaraş tişəsi ilə, istər musiqi alətləri ilə. Əsas məsələ Tanrının insana verdiyi həqiqi istedaddır və bir də insanın qəlbində olan yuva quran, alovlanan bir eşqdir, çıxdı. Düzdür. Bunlar olandan sonra qalan məsələlər öz yerini tapır. Deyək ki, o sinə kamanı ilə də ifadə olunur, şeirlə də, sazla də, söhbətlə də. Əsas insanın içində, daxilində olan o gücdür. Yusuf Əlim, ictimai xadimlərimizdən biri bu yaxınlarda mətbuatda belə bir fikir səsləndirdi ki, bir xalq ki, şeir yazmaqla məşğuldur, bu xalqı məhvə aparır. Siz də şairsiniz, yəni razı olarmısınız bu fikirlə? Əgər sən şeir yazırsansa, bu sənin gözəlliyin, böyüklüyün və müdrikliyindir. Gözəl, böyük və müdrik olan məhv olmur, yaşayır və yaşadır. Söhbət onda deyil ki, sən əsər yazırsan, şeir yazırsansa, başqa işlərdən əlini üzürsən. Elə deyil. Sən yaradırsan, yaradan böyükdür. Deməli, sən böyüksən. Əgər belədirsə, xalqın övladı yaradırsa, o xalq özü böyük xalqdır ki, onun övladı yaradır. Bunun yalnız yozumu budur. Bundan özgə bir yozumu mən bilmərəm. Qəribədir, şairana bir cavab idi. Və Yusuf müəllimin bugünlərdə bir romanı çıxıb. Biz bundan əvvəl Anarın Sizsiz adlı əsərini oxuduq, öz atasına və anasına ithaf etdiyi. Amma bu, Sizli adlanır və burada şeirlər, poemalar toplanıb. Maraqlıdır ki, niyə Sizli, kimə həsr olunub bunlar? Bu, əvvəla poemadır, iri həcmli bir poemadır. Mənim o Tapdılar bir-birini, Sevgini bölüşdürər adlı bu kitaba mənim iri həcmli bir poemam daxil edilir. Bu isə Poeziyamızın iki nəhəng nümayəndəsi Nigar Rəfibəyli və Rəsul Rza, əlbəttə birinci növbədə mənim ustadım, mənə ədəbiyyata təqdim edən şəxs haqqında mənim böyük bir poemamdır. Və bu mənim mənəvi borcumdur. Həm də onlar kiminsə valideynidir, bu bir başqa duyğudur. Amma o bütün Azərbaycan xalqının, Türk dünyasının böyük simalarıdır bunlar hər ikisi. Ona görə də mən o əsəri yazmışam və həmin kitabda yer tutub. Və yazıçıların 11-ci qurultayı da gəlir qarşıdan. Yəqin bununla da bağlı deməyə sözünüz olacaq. Bəli, yazıçıların 11-ci qurultayı gəlir qarşıdan. Siz dediyiniz kimi bunu hamı bilir, ədəb ictimaiyyət bilir, xalqımız bilir. Və mən də bir qələm sahibi kimi, bir şair kimi açıq səs vermə yolu ilə qurultaya rəsmi nümayəndə seçildim. Bəli. Çox gözəl. Və bir məsələni də toxunmaq istəyirəm. Siz bayaqdan sinə kamanı deyirsiniz, indi bir az da mahnı da ifa eləyəcəksiniz. Skripka, saz və poeziya. Bu üçlüyün necə, vəhdəti alınırmı? Əlbəttə. Sazla sözün vəhdətini bilirik və skripka ilə necə? Əlbəttə, skripka sinə kamandır, ürəyə daha yaxın bir yerdədir. Həm də bunların vəhdəti nədir? Bunlar üç gözəldir. Üç gözəl bir yerdə böyük bir gözəllik deməkdir. Qoy insanların ürəyinə təki üç gözəlin işığı düşsün. Yaxud o ürəkdən üç gözəlin işığı paylansın bütün cihana, bütün dünyaya.
Bu mənəvi ehtiyacdır. Özgə bir iddiamız yoxdur bizim. Və ona görə də onlar mənim sinəmdə qərar tutub. Poeziyanın elə içində qərar tutub. Yusuf Əlim, hər proqramımıza gələndə sonda bir şeir ərmağan eləyir öz tamaşaçılarına, bir şair kimi. Yəqin bugün də. Mütləq belə də olacaq. Əsas bu səhərin gözəl ovqatından mən istifadə edib. Mənim bax bu disk və albumum ki çap olunub. Siz bunun haqqında yəqin ki, öz fikirlərinizi dediniz. Burada maraqlı bir məsələni mən qeyd edeyim. Sonra ürəyimiz istəyən bir şeir oxuyarım. Olar mı? Bəli. Bu disk və albumu Səbuhu Studiyasına təşəkkür edirəm ki, böyük qayğı keçliklə, çox böyük bir qayğı keçliklə bunu dinləyicilərə, mənim pərəstikarlarıma çatdırıb. Öz də bu beynəlxalq standartlar səviyyəsində nəşr olunub, ariyasiya gəlib. Bundan başqa bu disk və album çap olunarkən, işığızı görərkən, Respublikamızın bütün qəzetləri böyük səxavətlə, böyük sevinçlə öz səhifələrində geniş yer ayırdılar. Birinci Kredo qəzeti. Kredo qəzetində, deməli, İlyas Tapdıqla, şair İlyas Tapdıqla, Əlizə Xələfli, sonra 525, Respublika, Ədalət və bütün qəzetlər. Yəni, sağ olsunlar, indi də çap olunmaqdadır, sağ olsunlar. Və ona görə də mən bunların hamısına təşəkkür etməyi özümə borç bilirəm. Həm də bir halda ki, saz musiqisindən, ümumiyyətlə musiqimizdən söhbət düşdü. Bir incəliyi deyim, o incəliklə bağlı da bir şeyə oxuyum. Olar mı, xanım? Bəli, buyurun. Bizim el şənliklərimizdə, məclislərimizdə çox vaxt yanıq kərəmi, saz havasına oynayanlar görürük. Hamımız bunun şahidi oluruq. Və bu ovqatdan mən təsirlənib belə bir şeir yazmışam. Doğrudan da, yəni bu əsərin dərinliklərinə varmadan oynayırlar. Hə, də yanmaq əvəzinə oynamaq nə deməkdir? Buyurun. Yanıq kərəmiyə oynama, qardaş. Yandırıb, sındırıb qol qanadını yanıq kərəmiyə oynama, qardaş. Amandı, at geçsin kör inadını, yanıq kərəmiyə oynama, qardaş. Hicran köhləninin yatıb yalına, Ziyadxan oğlunun ağla halına, oyna bu dünyanın qeylü qalına, yanıq kərəmiyə oynama, qardaş. O yüktür, bir dəvə çəkəni olsa, böyüktür, önündə çökəni olsa, Eşqin lap zərzələ təkanı olsa, yanıq kərəmiyə oynama, qardaş. Alış kərəm kimi, əri ər kimi, yaşat qürurumu, quru ər kimi, nərd üstə fırlanan, sürtük zər kimi, yanıq kərəmiyə oynama, qardaş. Sən hardan yanasan özgə biçimdə, vətən torpaqları darda, çətində, qol açıb, Şəhidlər məmləkətində yanıq kərəmiyə oynama, qardaş. Həsrətsən elinə, göyçə gölünə, oyna vağzalıya, heyva gülünə, toxunma kərəmin sönmüş külünə, yanıq kərəmiyə oynama, qardaş. Bu qədər ət tökən qalib oynama, əlacın Allaha qalıb oynama, oyunu gözümdən salıb oynama, yanıq kərəmiyə oynama, qardaş. Axtar bir dərə tap, dolan bir dağ tap, Bir cıdır düzü tap, bir Qarabağ tap, Oğulsan oynayan bir keyfi çax tap. Yanıq kərəmiyə oynama, qardaş. Kökünün ayrılsan yarpaqla oynam. Götür başındakı papaqla oyna. Oyunda satılan torpaqla oyna. Yanıq kərəmiyə oynama, qardaş. Süzürsən içində acın oynayır. Qardaşın oynayır, bacın oynayır. Heyf, ruhun deyil, qıçın oynayır. Yanıq kərəmiyə oynama, qardaş. Yananlar oynamır, yaxılır elə. Yanıb külə dönür, yıxılır elə. Oyun oynayan, oyun oynayanlar çoxalır elə. Yanıq kərəmiyə oynama, qardaş. Uzandı sözüm də sənin boyunda. Bu el şənliyində, bu el toyunda. Oyununla kənarsan sən bu oyunda. Yanıq kərəmiyə oynama, qardaş. Yusuf müəllim, çox sağ olun. Belə ki, sinə kəmanını götürün və növbəti mahnınızı ifa edin. Mikrofonu zəhmət olmasa. Hər halda bu şeirdən ibrət dərsi götürüb, bu mahnını oynamayanlar olacaq. Mən indi sözümü dedim. Buyurun, sizin şahid kimi sözünüzü dediniz. Amma sözümüzü deməyimiz hələ qarşıdadır, inşallah. Mən indi bu sinə kəmanı adlandırdığım musiqi alətində istəyirəm ki, bir musiqi çələngi təqdim edin. Buyurun, buyurun. Biz də böyük məmniyyətlə dinləyirik. Belə hörmətli tamaşaçılar, bizdən ayrılmayın. Yusuf müəllimin ifasında bir mahnı dinləyəcək. Mən həm də özür istəyirəm. Mənim müşahidə edəcək sintezatorda Telman
Qurbanov. Buyurun, buyurun səhərin səhnəsinə.